Salam dəyərli müəllimlər. Bugün biz sizinlə 7-ci sinif dərsliyindən 24-cü mövzu izahına baxırıq. Mövzu izahına keçməzdən əvvəl onu da qeyd edim ki, müəllimlər, əgər videolarımız sizin üçün faydalıdırsa, sizə dəstək olursa, siz də kanala abunə olaraq, videoları bəyənərək bizə dəstək ola bilərsiniz. MİQ və sertifikasiya hazırlaşan müəllimləri nəzərinə çatdırıram ki, ödənişli qruplarımıza qeydiyyat başlayıb, aşağıdakı nömrə ilə əlaqə saxlayaraq dərslərə qoşula bilərsiniz. İndi isə mövzunun izahına baxaq. Mövzumuz süni və sintetik liflərdən parçalardır. Biz bilirik ki, bütün növ parça materialları iki əsas qrupa bölünür. Təbii və kimyəvi parçalardır. Kimyəvi parçalar həm də süni parçalar aid edilir. Təbii parçalar heyvan və bitki mənşəli parçalardır. Bitki mənşəli parçalara pambıq və kətan parçaları aid edilir. Heyvan mənşəli parçalara isə ipək və yun parçalar aiddir. Təbii liflər də iki qrupa bölünür. Bitki mənşəli liflər, heyvan mənşəli liflərdir. Bitki mənşəli liflərin tərkibi karbohidrogendən və sellyozdan ibarətdir. Heyvan mənşəli liflərin tərkibi isə zülali maddələrdən ibarətdir. Bir daha təkrar edək. Bitki mənşəli liflərin tərkibi nədən ibarətdir deyə soruşularsa, yüksək karbohidrogendən və sellyozdan. Heyvan mənşəli liflərin tərkibi isə zülali maddələrdən ibarətdir. Bitki mənşəli liflər də özləri iki qrupa ayrılır. Bitkinin toxumundan alınan pambıq lifləri, bitkinin gövdəsindən alınan kətan lifləridir. Heyvan mənşəli liflər də iki qrupa bölünür. Tərkibi keratindən ibarət olan qoyun və keçi yunundan əldə olunanlardır. Tərkibi fibrobindən ibarət olunanlar isə barama qurdundan alınan ipəkdir. Süni liflərə nəzər salaq. Süni liflər necə əldə edilir, necə emal edilir, onlara baxaq. Biz bilirik ki, parçalar süni və sintetik olaraq da iki qrupa bölünür. Süni və sintetik olaraq iki qrupa bölünür. Süni liflər necə əldə edilir? Sintetik liflər necə əldə edilir? Süni parça lifləri üçün xammal qismində küknar ağacı oduncağından və pambıq tullantılarından alınan sellyozdan istifadə edilir. Sintetik liflərin emalı üçün isə əsas xammal qismində daş kömürün və neftin emalından alınan qazlardır. Yəni, daş kömürün və neftin emalından alınan qazlar sayəsində sintetik parçalar əldə edilir. Küknar ağacı oduncağından və pambıq tullantılarından isə süni parça lifləri əldə edilir. Kimyəvi liflərin emalı 3 mərhələyə bölünür. Əyirmə məhlulunun alınması, liflərin formalaşması və liflərin işlənməsi. Əyirmə məhlulunun alınmasında nədən bəhs edilir? Mineral liflərdən başqa yerdə qalan bütün kimyəvi liflər əyirmə məhlulu və ərintilərindən alınır. Məsələn, süni liflər qələvidə həll edilmiş sellyuloz kütləsindən. Süni liflər sellyuloz kütləsindən əldə edilir. Sintetik liflər isə müxtəlif maddələrin kimyəvi reaksiyası nəticəsində əldə edilir. Bir daha qeyd edirəm. Süni liflər qələvidə həll edilmiş sellyuloz kütləsindən əldə edilir. Sintetik liflər isə müxtəlif maddələrin kimyəvi reaksiyaları nəticəsində əldə edilir. Bəs liflərin formalaşması necə olur? Biz bu məhlulları əldə edirik. Məsələn, qələvidə həll edilmiş sellyuloz kütləsinə süni liflər əldə edirik. Sintetik liflər də reaksiyalar nəticəsində əldə edilir. Həmin bu əldə edilən qatı əyirmə məhlulu çox saylı xırda deşikləri olan qapaqlardan, yəni filyələrdən keçir. Baxın, məhlul əldə edilir. Süni liflər qələvidə həll edilmiş sellyuloz kütləsindən əldə etdi. Daha sonra həmin məhlul filyələrdən keçərək saplar halında, onlar nazik saplar halında əldə edilirlər. Filyələrdəki deşiklərin sayı 24-35 min arasında olur. Yəni, həmin o məhlullar filyənin məhlul şırnağı filyədən çıxanda axıb keçərkən bərkiyir. Məhlul filyələrdən axıb keçərkən bərkiyir və nəticədə də nazik saplar əmələ gəlir. Daha sonra filyələrdən çıxan həmin sapları ümumi saplarla birləşib dartılır və bobinə dolanır. Və beləliklə biz lifləri formalaşdırmış oluruq. Bir daha qeyd edirəm. Əyirmə məhlulunun alınması zamanı süni liflər dedik ki, qələvidə həll edilmiş sellyuloz kütləsinə alınır. Müxtəlif maddələrin kimyəvi reaksiyası nəticəsində də sintetik liflər əldə edilir. Həmin bu məhlullar filyələrdən keçərək
nazik saplar halına gəlir. Daha sonra ümumi saplarla birləşdirilib dartılır və bobinlərə dolanırlar. Daha sonra liflərin işlənməsi mərhələsi gəlir. Bu mərhələdə isə bizim əldə etdiyimiz həmin o sapları yumaqla, qurutmaqla, burulmasıyla termiki emaldan keçir. Termiki emal mərhələsindən keçərək liflərin işlənməsi mərhələsi həyata keçirilmiş olur. Məsələn, biz həmin liflərin bəzilərini ağardırıq, bəziləri rənglənir, bəziləri də yumşaqlıq vermək üçün sabun məhlulunda emal edilir. Bu oldu bizim kimyəvi liflərin emalı mərhələləri. Bir daha qeyd edirəm, əyirmə məhlulunun alınması, süni liflər qələvidə və sellyuloz kütləsində, qələvidə həll edilmiş sellyuloz kütləsindən əldə olunur. Sintetik liflər isə müxtəlif maddələrin kimyəvi reaksiyası nəticəsində əldə edilir. Həmin əldə olunan məhlullar filyələrdən keçərək, filyələrdə də deşiklərin sayı 24-35 min olur. Nazik saplar halında filyələrdən çıxır və bobinlərə dolanıb əldə edilir. Daha sonra həmin liflərin işlənməsi mərhələsində alınan saplar yuyulma, qurudulma, burulma, termiki emalından mərhələsindən keçir. Bəzi lifləri ağardırlar, rəngləyirlər və yumşaqlıq vermək üçün də sabun məhlulunda emal edirlər. İndi isə süni parçalara baxırıq. Süni parçalar viskoz liflərdən alınır. Viskoz liflərdə küknar ağacı oduncağı yonqarından heç bir qarışıq əlavə edilmədən əldə olunur. Təyinatından asılı olaraq da viskoz liflər parıltılı və ya tutqun səthli ola bilir. Liflərin parıltısını, qalınlığını, burulmasını dəyişməklə biz viskoz parçasına ipək, pambıq və yun görüntüsü vermək mümkündür. Bir daha qeyd edirəm, viskoz liflərin parıltısını, qalınlığını, burulmasını dəyişməklə biz onlara ipək, pambıq və yun görüntüsü verə bilirik. Qalınlaşdırılmış viskoz saplardan istifadə etməklə isə biz kətan görüntüsü verə bilirik həmin parçalara. Viskoz parçalar möhkəmliyinə görə təbii ipəkdən geri qalır. Amma bununla yanaşı kifayət qədər davamlı viskoz parçalar da istehsal edilir. Yaş vəziyyətdə belə parçaların möhkəmliyi 50-60% aşağı düşür. Yəni viskoz liflərdən olan parçalar nəm vəziyyətdə onların möhkəmliyi 50-60% aşağı düşür. Viskoz pambığa nisbətən nəmi daha yaxşı obturur, amma davamlılıqda ondan geri qalır. Viskoz lifləri kətan və pambıq lifləri kimi yanır. Tez alışır, alovu düz olur, parlaq olur və yanmış kağız iyi verir. Yanandan sonra da həmin yerində tez dağılan açıq boz rəngli kül qalır. Viskoz lifləri bitki liflərindən fərqli olaraq qələvi və turşuların təsirinə qarşı həssasdır. Qələvi və turşuların təsirinə həssas olan liflərimiz oldu viskoz liflər. İndi isə asetat və 3-asetat liflərə baxırıq. Bu liflər də təmiz sellyozdan yox, astiselliyozdan hazırlanır. Xammal qismində də odunca və pambıq tullantılarından istifadə edilir. Bu liflərdən əldə olunmuş parçalar ipək parçalara, xarici görünüşünə görə ipək parçalara çox oxşayırlar. Yəni asetat və 3-asetat liflərindən alınmış ipək parçalar xarici görünüşlərinə görə təbii ipəyə çox oxşayırlar. Onlar parlaq səthə malik olurlar. Xarici görünüşünə görə təbii ipəyə oxşayan parçalar oldu asetat və 3-asetat liflər. Asetat və 3-asetat liflərdən olan parçalar nəmi pis obdurur, amma tez quruyur. Viskoz liflər nəmi yaxşı obdururdu, amma ki asetat liflər nəmi pis obdurur, amma tez quruyur. Onlar viskoz parçaları nisbətən daha az möhkəmliyə malikdir, amma elastik olurlar. Buna görə də onlardan alınan parçalar əzilmir. Plise edilərkən formasını yaxşı saxlayırlar. Asetat parça yüksək qızdırılmaya tab gətirmir. Onlar 210 dərəcədə artıq əriyir. Asetatlar isə daha dözümlüdürlər. Onlar 300 dərəcədə əriyirlər. Asetat və 3-asetat lifləri tez yanır. Yanan zamanda qonur xırda sirkə iyi verən kürəciklərə çevrilirlər. Sintetik parçalara baxaq. Sintetik parçalar poliefir, poliamid və poliakrilonitril liflərdən emal edilir. Sintetik parçalar poliefir, poliamid və poliakrilonitril liflərdən emal edilir. Sintetik parçalar bir-birindən kimyəvi tərkibi
və bəzi xüsusiyyətləri yanma xarakteri ilə fərqlənirlər. Sintetik parçalar bir-birindən kimyəvi tərkibinə görə, bəzi xüsusiyyətlərinə görə və yanma xarakterinə görə bir-birindən fərqlənir. Müxtəlif ölkələrdən sintetik liflər müxtəlif cür adlandırılır. Buna görə də ən geniş yayılmış lif və parçalarla indi biz tanış oluruq. Poliefir liflərdən polister, lavşan, kriplen parçalar alınır. Bir daha qeyd edirəm, poliefir liflərdən poliester, lavşan, kriplen parçalar alınır. Burada poliefir lif verilib, poliefir liflərdən alınmış parçalar da qeyd olunub, göstərilib təsvir olaraq. Onlara da nəzər salırıq. Poliefir liflərdən alınmış parçalar yumuşaq olur, elastik və möhkəm olurlar. Onlar demək olar ki, əzilmir, qızdırılma zamanı qat və plislərə yaxşı saxlayır. Yəni qızdırdıqda onlar qatlarını, plislərini yaxşı saxlayırlar. Gündə ağarmır, cüvə və mikroorqanizmlərlə zədələnmirlər. Bir daha təkrar edirəm, poliefir liflərdən əldə olunmuş parçalar yumuşaq olur, elastik və möhkəm olurlar. Onlar demək olar ki, əzilmir, qızdırılma zamanı qat və plisləri yaxşı saxlayır. Gündə ağarmır, cüvə və mikroorqanizmlərlə zədələnmirlər. Yanma zamanı isə poliefir liflər iysiz əriyir, bərk kürəcik əmələ gətirir. Sintetik liflərdən olan poliefir lif, yanma zamanı poliefir liflər iysiz əriyir, bərk kürəcik əmələ gətirirlər. İndi isə poliamid liflərə baxırıq. Poliamid liflərə neylon, kapron, dederon. Baxın, yadda saxlamaq üçün poliamid liflərdən neylon, kapron, dederon parçalar istehsal edilir. Poliamid liflər bütün sintetik liflərin ən möhkəmidir. Sintetik liflərin ən möhkəmi hansı lif oldu? Poliamid liflərdir. Onlardan hansı parçalar əldə edilir? Neylon, kapron və dederon parçalar əldə edilir. Bu liflərin hazırlanmış parçalar hamar səthə malik olurlar, cırılmaya və sürtülməyə, yeyilməyə davamlıdır. Ağarmır, az əzilir, güvə və mikroorqanizmlərlə zədələnmir. Eynilə poliefir liflər kimi. Poliamid liflər də burada qeyd olunub. Həmin şəkilləri bir daha deyirəm, diqqətlə nəzər salırıq. Çatışmayan cəhəti nədir bəs poliamid liflərin? Onlar pis obturma və yüksək hərarətə həssas olurlar. Poliamid liflər pis obturma xarakterinə malikdirlər, yüksək hərarətə də həssas olurlar. Poliamid liflər poliefirlər kimi yanır. Yəni poliefir biz dedik ki, iysiz əriyir, bərk kürəcik əmələ gətirir. Eyni ilə də poliamid liflər kimi poliamid liflər də eyni yanır, iysiz əriyir və yumuşaq kürəcik əmələ gətirirlər. İysiz olurlar yanan zaman, amma yumuşaq kürəcik əmələ gətirirlər. Poliefir iysiz yanırdı, amma bərk kürəcik əmələ gətirirdi. Poliamid liflər isə iysiz əriyir, amma yumuşaq kürəcik əmələ gətirirdi. Elastan liflərə baxırıq indi isə. Elastan liflərə lycra da deyilir. Digər liflərə qarışdırılır əsasən elastan liflər. Elastan lifləri dartılma zamanı çox elastik olurlar. Onlar öz uzunluqlarını 7 dəfə böyüdüb daha sonra əvvəlki ölçüyə qədər qısala bilirlər. Burada elastan liflər göstərilib, parçalar da göstərilib. Elastan parçalardan bədənə kip oturan şalvardır, trikotajdır, uzunboğaz və gödək corab məmulatlarının istehsalına istifadə edilir. Belə geyim bədənə yapışır, amma elastik olduğu üçün hərəkətə mane olmur. Elastandan olan məmulatlar yaxşı dartılır, az əzilir və möhkəmliyi ilə fərqlənirlər. Bir daha qeyd edirəm, elastandan olan məmulatlar yaxşı dartılır, az əzilir və möhkəmliyi ilə fərqlənirlər. Elastan liflər dedik ki, digər liflərə qatışdırılır əsasən. Həmçinin də çox elastik liflərdir. Onlar öz uzunluqlarını 7 dəfə böyüdüb daha sonra əvvəlki ölçüyə qayıda bilirlər. Bu qədər müəllimlər dərsimiz. Ümid edirəm ki, izahımız sizin üçün faydalı olacaq.